kəs salamlayıram. Mən Həqiqət Yolu qəzetinin xüsusi müxbiri, video bloger Rəhimov Rəşid. Söhbətə keçməmişdən əvvəl istərdim ki, bu şəkillərə bir nəzər salaq. Əvvəl bu şəkillərə baxdıqda mən də sizin düşündüyünüzü düşündüm ki, bura hər hansısa bir insan ayağı dəyməyən bir yerdir. Xeyr, yanılırsınız. Bura Cəllabad rayon, Azərbaycan Respublikasının ümumilli lideri Heydər Əliyevin adını daşıyan bir prospektdir. Ki, həmin prospektdəki Kirovka kəndi ərazisində yerləşir və piyada keçid üzərindədir. Və bu piyada keçiddən hər gün yüzlərlə insan istifadə edir. Məktəb uşaqları, körpə uşaqlar, baxçaya gedən uşaqlar və sakinlər, işə gedib gələnlər. Yəni, Cəlləbad rayonunda adiyyat üzrə heç bir qurumu bu narahat etmir ki, bu insan həyatıdır. Xahiş edirəm, o armudu stəkana oxşayan rüşvət tutmuş gözlərinizi açıb, bir gününü sərf edin, bir gününüzü sərf edin. Və bu üstü açıq naqilləri bərpa edin. Sizdən xahiş edirəm. Ünvanı mən sizə dedim, amma yaxşı olar ki, siz əvvəl o harın məmurlar, ancaq rüşvət düşünən məmurlar öz vicdanınızı tapın, sonra o naqilləri tapıb bərpa edəcəksiniz. Çox sağ olun, diqqətinizə görə minnətdarım.